Hər kəs salam. Bugün 07-nin ikinci videosunu çəkirik. Birinci videoda tam hər şeyi göstərə bilməmişdim. Ona görə biraz tam hər şeyi göstərməmişdim. İndi hər şeyi göstərəm. Çöldən bilirsiniz də yəqin ki hər şeyi, amma içərdən biraz tam yaxşı göstərəməmişdim. İndi hamısını göstərəcəm. Bu qapı açılandı. Bu şüşən açıq edib qalxızandı. Baxın burada bu işığı aşağı yuxarı eləyən deyil. Burada altda muftadır, torumuzdur. Burada qazdır, bilirsiniz. Yuxarıda belə bir açar yerdir. Məsələn, altda xodlamaq üçün bilirsiniz, yəni zamokdur bu. Ben de tanıdım evdə. Favoritlik. Favoritlik. Bu pasosdur. İndi bu injektorlarda olmur. Bizdə karbürator deyənə pasosdur. Sərsən xodlayanda. Sonra elə belədir. Skorus. Bunun o birisi videoda deyəsən göstərmişdim. İşıq. Daniyin işığıdır da. Sonra bu arxa düşən tərəməsini deyənədir. Amerikankadır. Yəni bu gecədə daha qəşəng effekt olur. Ona görə. Buranı göstərdik. Bu ruçnoydu. Burada boşdur. Telefon qoymaq üçün. Bu o birisi videoda demişdim. Bunu da yəqin bilirsiniz də. Əgər bilməyənlər keçib o birisi videoya baxıb sonra da gəlib bura baxa bilər. Sonra bu saat da burası işləmir. Yəni baxın. İşləmir. Belə biraz da qalxanda burada petdir. Biraz indi maşın xodlandı işləyir. Orta sürətlidir. Vaxtı yuxarıda magnetofondur. Belə. Keçdik bu tərəfə. Hə, bunu göstərməmişim. Orada da var. Ha, burada da var. Bu peçi buradan baxın, buradan basırsınız. Buradan peç işləyir maşın xodlu olanda. Bu da özünüzə yöntəmli eləyirsiniz. Daha tərəfə vursan, daha tərəfə vurmasan. Belədir. Sonra burada da o video dərsində göstərmişdim. O videoda göstərmişdim. Həmişə şeylərdir. İşıqdır, toklardır. Belə. Altda bunu bilirdiniz da, yəni F1-dir. Magnetofona gedən şunudur, bir də usliterə gedən şunudur. Burada da bir dənə su bir dənə qab var. Stəkan var. Başqa belə də. Arxadadır yəni. Bunun yaddan çıxmışdı. Qabaqda görürsünüz paxlavadır. Qabaq paxlavadır, yanları paxlava, üst tavan paxlavadır. Burada da həmçinidir. Paxlavalar əsas vacibi kolonkalar. Bu arxada da bir şey yaddan çıxıb ki, ona baxın, baxın. İşıq yanır, orada da yanır. Söndü, ikisi də söndü. Amma əslində belə əllə də yandırmaq olur. Yanır. Ha, belə yanır. Belə. Bu arada da keçən videoda çəkmişdim. Belədir. Tamamdır yəni. Burada elə çox bir şey yoxdur. Uşaqlar, videomuz bu qədər. Like atın, abunə olmağı unutmayın. Əgər istəyirsinizsə, bunun üçüncü videosu da gələr. Yəni nə istəyirsinizsə başqa yazın yorumlara. Biz eləyərik. Sağ olun, salamat qalın.